Aleyküm selam ve berekatuhu. Eğer bir insan ağlının çatışmaması ucubatıyla, yani ağlın naqisli, belə deyində, müəyyən faiz dəliliyi var. Bu dəlilik ağlın çatışmamazlığı ucubatından Allah subhanahu söhürsə, bu kafir sayılır. Və kasıbsa, fəqir miskincə, inşallah fitrə zəkatından ona vermək olar. Və hətta belə dəli olsa da belə, yanında nəsiyyət eləmək lazım ki, Allah spontan söylemək olmaz, Allah sonu yaradandır, xalqdir, bax sənə bu ruzunu verən Allahdır. Bu cür, hətta dəli olsa da belə bu cür başa salmaq olaraq. Əxi, səhrada, yəqin mescid deyil də onu demək istəyirsən. Əgər mescid deyilsə, səhrada umumiyyidir, açılıqdadırsa, onda səhvlərin quraqları, yəni uzunluğu, imamın səsini eşidəcək qədər olmalıdır. Əgər imamın səsini eşidəcək qədərdən kənarsa, artıq onlar səhvi qısaldıb imamın arxa tərəfinə keçməlidirlər. Axı, alimlər arasında belə bir məsələ var. Əgər fikri məsələdə onlar qeyd edirlər ki, insan əgər meclisdə gəlibsə, meclisdə gəlib və əsr namazına gəlib, amma niyyətində zöhür olub. Və qılandan sonra yadına düşüb ki, bu sən demə əsrə qılmalıymış, zöhürü qılıb. Bu barədə ixtilaf var alimlər arasında. Bəzilə deyir ki, əgər o ümumiyyətlə həmən vaxtın fərzini, fərq yoxdur, zöhürdür və hətta əsrdir. Deyir, həmən vaxtın fərzi niyyət edibsə, hətta belə özündə allanıb zöhür kimi, elə özünü belə çaşıb, elə ki, zöhürü qılır, amma əslində əsrə qılmalıymış. Hətta belə olanda o adamın namazı səhidir, çünki o fərz niyyətlə gəlib. Amma yox, konkretlə gəlibsə ki, yox, mən zöhürü qılıram, zöhürü qılıb sonra, sonra bilib ki, zöhürü qılıb əsri qılmalıymış. Belə halda Allahın izni ilə əsri yerindən qılsa, laf gözəl olardı axı. Hətta ixtilaflardan qıraq olsun. Əgər insan səfərə sıxılı zaman orucu tutmayıbsə, bəli, həmin günlərin qəzasını hökmən tutmalıdır. Ona kəffarə düşmür. Axı, 3 əsr bundan əvvəl Abdullah ibn Rahmanullah ümumiyyətlə Osmanlılara qarşı çıxmır. Çünki Abdullah ibn Rahmanullahın dəvət elədiyi ərazilər ümumiyyətlə Osmanlı torpaqlarının əhalisində deyildi. Yəni, Osmanlı torpaqlar o vaxtı Məkkə, Mədinə, bir dənə o, yəni Hicaz, bir də əsas əhatə eləyirdi Riyad, bir də onun ətraflarını. Daha yəni, çox elə də dərinə getmirdilər, qıraqlara çıxmırdılar. Və Abdullah ibn Rahmanullahın da dəvət elədiyi, yəni məkan arası. O, Osmanlı torpağın ərazisi deyildi axı. Axı, Abdullah ibn Rahmanullah Osmanlıya qarşı çıxıb, yəni mən xırda bir az təfsilat verdim orada. Deməli, orada Abdullah ibn Rahmanullah dəvətə başlayırdı. Onun tələbləri, əlbəttə ki, bir yarımadadır, bir ərəb torpaqları idi. Və dəvətə başlayırlar, yəni sol torpaqlarda da, yəni civarlarında olan torpaqlara. Və artıq çox keçmir, bütün, belə deyim də, hər bir tərəfə səs gəlir ki, belə bir adamlar çıxıblar, belə bir təbliğat aparırlar və artıq Osmanlılara da xəbər çatır ki, yəni bunlar artıq ciddi təhlükə ola bilər bunlara qarşı. Və onlar qoşun yığıb onların üstünə gedirlər, axı, başa düşür necə? Elə bir onlar Osmanlıların torpağına dəvətlərə başlayırlar. Çünki hamısı bir ərəb torpağı idi. Və bu xəbər də çatanda onların təhlükəlidir, belədir, elədir və onlara qarşı fiziki müqavimətə hazırlaşırlar Osmanlı imperiyası, yəni İslam-Osmanlı dövləti. Və eləcə də onlar qoşun yığırlar onların üstünə elə də icbari halda da döyüşürlər bir-birinə qarşı. Yox, axı, bir adamın fitrəti bir adama verilməlidir. Axı, əgər sizdə müfti bayramı ayın 5-inə tətbiq eləyibsə və sonra özü gedib başqa şəhərdə ayın 6-sı eləyibsə, yəni, bu görünür, yəni, xatı eləyib. Və bu da həqiqi mənada bir az ciddi problem yaradır. Çünki özü fətvanı yer, özü də əməl eləmir. Və qoy həmən qardaşlar ehtiyat baxımından bir gündə əlavə tutsunlar. Çünki ümumiyyətlə, ayın görünməsi, ayın 5-i mümkün olmuyub. Əslində, Türkiyədə bu məsələdə aya baxmırlar, onlar belə deyək. Təqvimlə gedirlər, əvvəzən hesab olunmuş təqvimlə gedirlər. Hətta bildiyim qədər Saud şeyxlərindən bir neçəsi Türkiyənin bu bayramı batil olmasını yəni bildiriblər.
Hər bir halda qardaşları deyin, yəni bir gün qəza tutsunlar inşallah. Daha yaxşı olar onlar üçün. Əgər oruzlu-oruzlu diş müalicəsindən ötürü insana kedirici iynə vurulursa, bu kedirici iynələr orucu pozmur. Nə qədər ki, boğazından içər heç nə düşməyibsə, bu orucu pozmur, həmin insan orucunu da davam etdirə bilər. Ümumiyyətlə, Abdülhab, daha doğrusu, Vahabi deyilən belə bir şey təriqət yoxdur. Yəni, bu fikir əsasən Abdülvahab Rahmanullah dəvətdə başlayanda ona qarşı kampaniyalar başlamış. Çünki Abdülvahab Rahmanullah açıq-açıq şirkə qarşı mübarizə aparırdı. O dövrdə də müsəlmanlar şirkin içində batıb gedirdilər. Və qəbir əhli, yəni ondan sonra şirk edən qövm Abdülvahab Rahmanullahın bu dəvətini əlbəttə ki, xoşluqla qəbul edə bilməzdir. Çünki onların hər bir tərəfdə onlara zərər gəlirdi. Ona görə onlar Abdülvahab Rahmanullaha qarşı yəni, geniş miqyaslı kampaniya başladılar və Vahabili adında Abdülvahab Rahmanullaha iftiralar yaxdırmağa başladılar. Və Vahabili deyilən bir şey İslamda yoxdur. Axı, sənə verilən bayram payından əgər fitrəyə düşən varsa, fitrəyə çıxara bilərsən. Xüsusən sonra bilərsən, çünki o sənin mülkün sayılır, o sənə hədiyədir. Və təsarrufat da sən edirsən, nə tərsliyirsən, elə təsarrufat edirsən. Yaxı, bayram namazını vacib deyən alimlər var, amma cümhurun rəyi təkid olunmuş sünnədir. Yəni, təkid olunmuş sünnədə, yəni tərk olunmazdır. Hətta insan onun tərkini günah da qazana bilər. Qardaş soruşur ki, oruç tutan insan imsakdan iftara qədər ki, vaxtın yarısını yatırsa, belə orucun hökmü nədir? Yəni, orucun savabını azalım, həbəldə ki, azalırıq. Yəni, oruc boyu zikr eləyən, Quran oxuyan, namaz qılan, xeyir işlər görən insanın savabı ilə oruc tutub yatan insan savabı heç vaxt eyni ola bilməz. Heç vaxt eyni ola bilməz. Əxi, istər xristiyan, istər qeyri-xristiyan, yahudu, bütpərəz, krişnayət fərq etməz. Onlar İslamı qəbul eləyəndə Əşhədu ən lə iləhə illallah və Əşhədu ənə Muhammədən Rasulallah kəlmə şəhadətən etiqad edib dillərinə tələfs edirlər və İslam qüsulu alırlar. Əxi, əgər Ramazanda və qeyr-Ramazanda bir savab, 10 savabdır və ondan da 700-ə qədər Allah subhanahu istədiyinə qaldırır. Əgər sən Ramazanda 2-3 gün buraxmışsansa və Ramazandan sonra da tutduğun oruclar yenə də bir savab, 10 savab bərabərdir. Amma Ramazandakı 10 savab deyil, yəni onu başa düşmək lazımdır. Yəni, Ramazanda tutulan oruc, bəli, 10 savabdır. Amma qeyr-Ramazanda tutulan oruc, Ramazanda tutulan oruca bərabər olmaz. Barda soruşu ki, Türkiyədə yaşayıram, ayın 5-i bayram namazı qıldım. Amma siz daha ayın 6-sı mən o bir günün qəzasını tutum, yoxsa yox. Yaxı, əgər sən Türkiyədə yaşayırsansə və Türkiyədə başlayıb Türkiyədə bitirmişsənsə, inşallah heç bir qəza filan tutmağa ehtiyac yoxdur. Çünki artıq sən o yerin əhli ilə tutmuşsan, onunla bir yerdə bayram etmişsən. Yaxı, Abu Hanifə Rahmanullah mən bildiyim qədər icazəli görməyib. Abu Hanifə Rahmanullah etiqadla tamamilə əhlüsünün etiqadında olub, sadəcə iman məsələsində cüzi ixtilaf olub. Amma Peyğəmbərdən şəfaət istəməyə icazə gördün, yaxı, mən birinci dəfə eşitirəm. Əgər sünnə orucu tutur və dözə bilmirsə, açırsa, onun qəzası olmur. Çünki bu əslən özü-özlüyündə sünnədir. Əslən özü-özlüyündə sünnədir və onun heç bir icbari halı olmadığından onun qəzası da yoxdur. Sadəcə bu dəfə dözə bilmir, açır, gələn dəfə tutur, qutar deyət. Qardaş soruşur ki, dəstəmazı tez-tez pozulur. Bu baxımdan kompüterun ekranından dəstəmazsız əzbəli və yaxud da ki, oxuya bilər yoxsa yox. Yaxı, daha yaxşı olar ki, sən bir dəfə dəstəmaz alasan, elə oxumamışsan qabaq. Əgər səndə o xəstəliyi ilə bağlıdırsa, dəstəmazın pozulmağa. Bir dəfə dəstəmaz alasan, oxumağa başlayırsan. Və oxumaq əsnasında əgər pozularsa, o zaman artıq səndə dəstəmaz olmuş kimi olar. Yəni, ən yaxşı ehtiyatlı davranış budur. Düzdür, biraz çətindir demək ki, kompüterdən oxumaq üçün dəstəmaz fərz, çünki sən Qurana toxunmursan, sən birbaşa elektron, belə deyim də, elektron versiyadır, o Quranımız musaf sayılmır. Amma hər bir halda oxuduğun Allahın kəlamıdır,
Ona görə ehtiyatla dəstəmaz almaq daha gözəl olar. Amma insan bu halda, yəni xəstəliklə bağlı tez-tez pozulursa, mən bildiyim qədər kompüter və da telefon vasitəsilə oxunan Quranlara fətva eşitməmişəm ki, böyük alimlərdən kimsə bunun vacibliyini desin. Bəli, ehtiyatla daha gözəl olar ki, alsın. Amma belə bir alimlərdən fətva eşitməmişik ki, bu cür oxunan Quranlarda vacib olsun. Dəstəmazın alınması vacib olsun. Necə ki, birbaşa Musafdan oxunan kimi. Əgər kimsə Şavvalı, misal üçün, üçüncü ilə başlayıbsa tutmağa, 3-4, sonra 5-6 bazar tuta bilər, yoxsa əlbəttə ki, davamlı tuta bilər. Və ya da ki, başlayıb 4-cü gün 4-5-6 bazar tuta bilər. Heç nə problem yoxdur, hətta cüməyə 6-cı gün düşsə də belə. Çünki artıq əvvəldən başlayıb və silsiləli də gedir.